Vaxt itirmədən 30 mart 5 aprel həftəsi üçün həftəlik bürc proqnozlarına dərhal Qoç bürcündən başlayaq. Ardınca isə sırasıyla Buğa, Əkizlər, Xərçəng, Şir, Qız, Tərəzi, Əqrəb, Oxatan, Oğlaq, Dolça və Balıq bürcləri üçün də proqnozlarımı sizinlə təqdim edəcəyəm. Əziz Qoçlar və yüksələn Qoçlar, bu dövr sizin üçün adi bir zaman deyil. Əksinə, həm daxili, həm də xarici baxımdan hərəkətin artdığı, həyatınızda yeni bir səhifə açmaq ərəfəsində olduğunuz olduqca güclü bir mərhələdən keçirsiniz. Xüsusilə həftənin əvvəlində iş, gündəlik rejim və məsuliyyətləriniz ön planda olacaq. İstəsəniz də, istəməsəniz də intensiv bir tempə daxil ola bilərsiniz. Bir müddətdir beyninizdə formalaşan ideyalar artıq həyata keçmək istəyir və siz də onları real addımlara çevirmək üçün kifayət qədər istəkli ola bilərsiniz. Bu intensivlik içində sağlamlığınızı ihmal etməmək çox vacibdir. Xüsusilə həzm sistemi, qan dövranı və ümumi fiziki sağlamlığınızla bağlı mövzulara daha çox diqqət yetirməlisiniz. Yay ayları yaxınlaşdıqca özümə daha yaxşı baxmalıyam düşüncəsi güclənə bilər. Qidalanma rejimi, idman və ya həyat tərzi dəyişiklikləri üçün çox uyğun bir dövrdəsiz. Əgər uzun müddətdir təxirə saldığınız sağlamlıq planlarınız varsa, başlamaq üçün doğru zamandır. Enerjiniz yüksək olsa da, onu nəzarətsiz istifadə etmək sizi çətin vəziyyətə sala bilər. Həddindən artıq stres, ani hərəkətlər və ya diqqətsizlik nəticəsində kiçik qəzalar, əzələ problemləri və ya baş ağrıları yaşana bilər. Buna görə həm fiziki, həm də psixoloji balansınızı qorumağa çalışın. Ruhsal baxımdan isə mühüm bir fərqindəlik dövründəsiniz. Mən həqiqətən nə istəyirəm sualı zehninizdə daha çox yer tutmağa başlayır. Bu sualın cavabı sizi bir qədər çətinləşdirə bilər. Çünki eyni zamanda məsuliyyət də gətirəcək. Lakin bu fərqindəlik həyatınızı yenidən formalaşdırmaq gücünü də özü ilə gətirir. 2 aprel ətrafında baş verən dolunay münasibətlər sahənizi güclü şəkildə təsirləndirir. Bu isə o deməkdir ki, həyatınızdakı bütün ikili münasibətlər diqqət mərkəzinə düşəcək. Uzun müddətdir davam edən bir münasibət, evlilik və ya yaxın dostluq. Bu dövrdə bu münasibətdə mən nə verirəm, nə alıram sualını tez-tez özünüzə verə bilərsiniz. Öz hədəflərinizə fokuslanarkən partnyorunuzun ehtiyaclarını nəzərdən qaçırdığınızı anlaya bilərsiniz və ya əksinə, qarşı tərəfdən mənimlə kifayət qədər maraqlanmırsan kimi reaksiyalar ala bilərsiniz. Bu proses münasibətləri ya daha möhkəm edəcək, ya da bəzi məsələləri tam aydınlaşdıracaq. Eyni zamanda həyatında kimsə olmayan qoçlar üçün də yeni tanışlıqlar və diqqət çəkici qarşılaşmalar mümkündür. Veneranın təsiri ilə maddi mövzular və zövq sahələri də aktivləşir. Uzun müddətdir çəkdiyiniz zəhmətin qarşılığını almaq, gəlirinizi artırmaq və ya özünüzə xərcləmək istəyə bilərsiniz. Lakin bu dövrdə xərclərin də arta biləcəyini unutmayın. Xüsusilə yemək-içmək, rahatlıq və zövqə yönəlik xərclər yüksələ bilər. Maliyyə mövzularında qısqanclıq, rəqabət və ya manipulativ vəziyyətlərə qarşı diqqətli olmaq faydalıdır. Xüsusilə dost çevrəsi ilə bağlı işlərdə anlaşılmazlıqlar yaşana bilər. Buna görə sərhədlərinizi aydın müəyyən etmək vacibdir. Digər tərəfdən, göy üzü sizə güclü fürsətlər də təqdim edir. Xüsusilə əməkdaşlıqlar, layihələr və arxa planda apardığınız işlərdə şans sizin tərəfinizdə ola bilər. Gözlədiyiniz bir xəbər, xüsusilə həftə ortasına doğru, ev və ailə ilə bağlı xoş inkişaflar gətirə bilər. Evinizdə nizam yaratmaq, çatışmazlıqları tamamlamaq və ya ailə məsələlərini həll etmək üçün dəstəkləyici təsirlər mövcuddur. Bu dövrdə karyera sahənizdə də ciddi bir hərəkətlilik var. İçinizdə bir müddətdir yığılan irəliləmə istəyi, uğur arzusu və özünüzü göstərmə ehtiyacı artıq daha aydın hiss olunur. Yeni layihələrə başlamaq, rəhbərlərlə əlaqə qurmaq, işinizi genişləndirmək və ya radikal qərarlar almaq üçün güclü enerjiniz var. Lakin burada ən vacib məqam budur. Sürət sizi irəli apara bilər, amma nəzarətsiz sürət səhvlərə səbəb ola bilər. Tələsik verilən qərarların uzun müddətli nəticələrini nəzərə alaraq planlı və strateji irəliləməlisiniz. Ailə və ev həyatı da bu dövrdə önəm qazanır. Xarici dünyada irəliləmək istəyərkən
daxili dünyanızı və yaşam mühitinizi möhkəmləndirməyin vacibliyini anlaya bilərsiniz. Ailə daxilində məsuliyyətlər arta bilər və keçmişdən gələn bəzi məsələlərlə üzləşmək məcburiyyətində qala bilərsiniz. Qaçmaq əvəzinə üzləşmək sizə uzun müddətli güc qazandıracaq. Əks halda iş və şəxsi həyat balansını qura bilmədikdə, yorğunluq və tükənmişlik hiss edə bilərsiniz. Maddi baxımdan isə həm təhsil, şəxsi inkişaf və zehni sahələrdə də yeni bir mərhələyə daxil olursunuz. Özünüzü inkişaf etdirmək, yeni bir istiqamət seçmək və ya fərqli baxış bucağı qazanmaq üçün çox uyğun bir zamandır. Həyat sizdən addım atmağı gözləyir. Siz qərar vermədikcə heç nə dəyişməyəcək. Qısaca, bu dövr sizin üçün çalışmaq, yaratmaq, münasibətləri yenidən dəyərləndirmək, cəsarətlə irəliləmək, eyni zamanda səbirli və şüurlu davranmaq baxımından olduqca güclü bir transformasiya mərhələsidir. Əziz buğalar və yüksələn buğalar. Bu dövr sizin üçün həm zövq, həm fərqindəlik, həm də transformasiya enerjilərinin iç-içə keçdiyi olduqca xüsusi bir mərhələdir. Həftəyə daha yüngül, daha əyləncəli və sizi xoşbəxt edən təsirlərlə başlayırsınız. Xüsusilə hobbiləriniz, maraq dairəniz və sizə zövq verən fəaliyyətlər ön planda ola bilər. Əgər övladınız varsa, onunla daha çox vaxt keçirmək, yoxdursa, flört, sevgi və sosial həyatın dadını çıxarmaq istəyə bilərsiniz. İncəsənət, estetika və zövqə yönəlik hər mövzu sizi qidalandıracaq. Bu həftə eyni zamanda daxili baxımdan da dərin bir təmizlənmə və fərqindəlik prosesi başladır. Qoç enerjisinin təsiri ilə zahirən deyil, daha çox daxilinizdə işləyirsiniz. Şüuraltınızda yığılan qorxular, keçmişdən gələn yüklər və ya sizi yorğan düşüncələrlə üzləşmək imkanı əldə edə bilərsiniz. Bu prosesdə özünüzə qarşı dürüst olmaq və sizi həqiqətən nəyin xoşbəxt etdiyini anlamaq çox dəyərlidir. Qaçmaq əvəzinə üzləşdikcə böyük bir rahatlıq hiss edə bilərsiniz. Həftənin ən mühüm hadisələrindən biri Veneranın sizin bürcünüzə keçməsidir. Bu təsirlə birlikdə özünə inamınız xeyli artır. Özünüzə daha çox diqqət yetirmək, xarici görünüşünüzlə məşğul olmaq, alış-veriş etmək, sosiallaşmaq və həyatın gözəl tərəflərinə yönəlmək istəyə bilərsiniz. Uzun müddətdir üzərinizdə yığılan ağırlıqları geridə qoyub, artıq biraz da özüm üçün yaşamalıyam deməyin vaxtıdır. Özünüzə verdiyiniz dəyər artır və bu da həm münasibətlərinizə, həm də ümumi ruh halınıza müsbət təsir edir. Lakin bu xoş başlanğıcdan sonra, aprel ayı boyunca iş, gündəlik nizam və məsuliyyətlər daha çox diqqət mərkəzinə keçəcək. 2 aprel ətrafında baş verən dolunay, iş həyatınız, iş mühitiniz və sağlamlığınızla bağlı mühüm hadisələri gündəmə gətirə bilər. İş yoldaşlarınızla balansı qorumaq bu dövrdə çox vacibdir. Mən daha çox işləyirəm və ya mənə qarşı ədalətsizlik edilir kimi düşüncələrlə deyil, daha konstruktiv yanaşma ilə hərəkət etmək sizi rahatladacaq. Eyni zamanda bu dolunay, iş dəyişikliyi, yeni layihəyə qoşulmaq və ya yeni bir sistem qurmaq kimi mövzuları da aktivləşdirə bilər. Gündəlik həyatınızın tempi arta bilər və bu intensivlik bəzən sizi yorğun sala bilər. Sağlamlıq baxımından da bu dövrdə bir qədər diqqətli olmaq faydalıdır. Xüsusilə stressə bağlı yorğunluq, yuxu pozuntuları və ya fiziki gərginliklər ortaya çıxa bilər. Yaxın çevrə, bacı-qardaşlar və ya qohumlarla bağlı hadisələr də gündəmə gələ bilər. Onların həyatında baş verən bir vəziyyət sizə də təsir edə və ya bu mövzularla məşğul olmağınız tələb oluna bilər. Ünsiyyətdə bəzən şişirdilmiş reaksiyalar verməyə meyilli ola bilərsiniz. Buna görə sözlərinizi daha ölçülü seçmək önəmlidir. Venera ilə Pluton arasındakı gərgin təsir isə xüsusilə iş mühitində və ya ailə daxilində güc mübarizələrini gündəmə gətirə bilər. Üzərinizdə təsir qurmaq istəyən, sizi yönləndirməyə çalışan və ya qısqanclıqla hərəkət edən insanlarla qarşılaşa bilərsiniz. Bu nöqtədə sərhədlərinizi aydın müəyyən etmək və manipulyasiyalara qapılmamaq çox vacibdir. Xüsusilə həftənin sonuna doğru lazımsız mübahisələrdən uzaq durmaq sizi qoruyacaq. Digər tərəfdən Merkürün dəstəkləyici təsiri sayəsində sosial çevrənizdən alacağınız dəstək çox güclüdür. Xüsusilə həftə ortası və sonuna doğru mühüm görüşlər, xoş xəbərlər və gələcəyinizlə bağlı fürsətlər ortaya çıxa bilər. Quracağınız əlaqələr
göndərəcəyiniz mesajlar və ya edəcəyiniz tanışlıqlar gələcəkdə sizə həm maddi, həm də mənəvi qazanc gətirə bilər. Sevgi həyatınızda isə olduqca gözəl təsirlər mövcuddur. Cazibəniz artır və insanlar sizi daha çox fərq edir. Subay buğalar üçün sürpriz tanışlıqlar və həyəcanverici başlanğıclar mümkündür. Kiminsə sizə olan marağı sizi təəccübləndirə bilər. Münasibəti olanlar üçün isə daha səmimi, açıq və gərəksiz ünsiyyət qurulduqda romantika və uyğunluq artır. Ürəkdən danışdığınız müddətdə həll olunmayacaq heç bir məsələ yoxdur. Maddi məsələlərdə isə diqqətli olmalı olduğunuz bir dövrdəsiniz. Qazanc imkanları olsa da, ani xərclər, plansız alış-verişlər və ya emosional qərarlarla edilən xərclər büdcənizi çətinləşdirə bilər. Xüsusilə başqalarına kömək edərkən sərhədlərinizi qorumaq vacibdir. Yaxşı niyyətinizdən istifadə etmək istəyən insanlar ola bilər. Təhsil və şəxsi inkişaf sahəsində isə intuisiya gücünüz yüksəkdir. Təkcə məntiqinizi deyil, daxili səsinizi də dinləməli olduğunuz bir dövrdəsiniz. Əziz əkizlər və yüksələn əkizlər. Bu həftə və ümumilikdə bu dövr sizin üçün həm daxilə yönəlmə, həm də xarici dünyada açılmanın eyni anda yaşandığı olduqca dinamik bir mərhələdir. Həftəyə daha çox ev, ailə və yaşayış mühitinizlə bağlı mövzulara fokuslanaraq başlayırsınız. Evinizdə vaxt keçirmək, ailə üzvləri ilə maraqlanmaq, bəlkə qonaq qəbul etmək və ya uzun müddətdir təxirə saldığınız ev işlərini tamamlamaq əsas prioritetiniz ola bilər. Bu proses eyni zamanda yalnız fiziki deyil, emosional baxımdan da özünüzü analiz etdiyiniz bir dövrdür. Vərdişlərinizi, davranışlarınızı və daxili dünyanızı daha çox sorğulaya bilərsiniz. Sağlamlıq baxımından xüsusilə zehni yorğunluğa diqqət etməlisiniz. Daim düşünmək, analiz etmək və eyni anda bir çox şeyi idarə etməyə çalışmaq sizi yora bilər. Sinir sistemi həssaslığı, yuxu pozuntuları və ya stresə bağlı gərginliklər yaşaya bilərsiniz. Zehninizi dincəltmək, fasilələr vermək və balans qurmaq bu dövrdə çox önəmlidir. Lakin aprel ayına doğru irəlilədikcə enerji dəyişir və həyatınızda daha zövqlü, daha hərəkətli mövzular ön plana çıxmağa başlayır. Sevgi həyatınız canlana bilər. Flörtlər, romantik inkişaflar və ya uşaqlarla bağlı mövzular daha çox gündəminizə daxil ola bilər. Həyatdan zövq almaq, özünüzü ifadə etmək və sizi xoşbəxt edən sahələrə yönəlmək istəyəcəksiniz. Veneranın buğa bürcünə keçməsi ilə isə bir qədər daha daxilə yönələn, eyni zamanda taleyüklü təsirlər altına girirsiniz. Bu dövrdə tək qalmaq, dincəlmək, düşüncələrinizi toparlamaq və ruhən özünüzü qidalandırmaq istəyə bilərsiniz. Münasibətlərdə isə bir qədər məsafə və şəxsi sahə ehtiyacı yarana bilər. Əgər həyatınızda kimsə yoxdursa, gözlənilmədən sizi təsirləndirən birinə qarşı hisslər inkişaf etdirə bilərsiniz. Lakin bu bağ çox açıq şəkildə yaşanmaya bilər. Daha gizli, daha dərin və daxili bir əlaqə ola bilər. Eyni zamanda keçmiş münasibətləri xatırlamaq, köhnə xatirələri yenidən düşünmək də mümkündür. Ruhsal baxımdan isə mühüm bir fərqindəlik mərhələsindəsiniz. Mən kimlərlə yol gedirəm, hara doğru irəliləyirəm sualları zehninizdə daha çox yer tutmağa başlayır. Bu suallara verəcəyiniz səmimi cavablar sizi daha seçici, daha şüurlu və daha güclü bir nöqtəyə aparacaq. Xariclə bağlı işlər, uzaqlardan gələn xəbərlər və ya beynəlxalq mövzular da bu dövrdə aktivləşə bilər. Əgər bu istiqamətdə planlarınız varsa, mühüm inkişaflar yaşaya bilərsiniz. 2 aprel ətrafında baş verən dolunay isə sevgi, uşaqlar və yaradıcılıq sahənizi güclü şəkildə təsirləndirir. Bu dolunayla birlikdə ürəyiniz daha çox danışacaq. Həyatınızda biri varsa, münasibətinizi sorğulaya bilərsiniz. Bu münasibət mənə nə verir? Mən nə verirəm sualları gündəmə gələ bilər. Emosional baxımdan aydınlaşmalar yaşaya bilərsiniz. Eyni zamanda, uşaq sahibi olmaq istəyənlər üçün xəbərlər gündəmə gələ bilər və ya uşağınız varsa, onunla bağlı mühüm hadisələr baş verə bilər. Bu dövrdə maliyyə riskləri ilə bağlı da diqqətli olmalısınız. Xüsusilə birja, investisiya və ya ani pul hərəkətləri ilə bağlı mövzularda tələsik qərarlar verməyə meyilli ola bilərsiniz. Tez qazanc əldə edim düşüncəsi ilə deyil, daha ehtiyatlı yanaşmaq daha faydalıdır. Xərcləriniz də arta bilər. Buna görə büdcə nəzarəti vacibdir. Digər tərəfdən Merkürün düz hərəkətə keçməsi ilə zehniniz aydınlaşır. Son həftələrdə yaşadığınız qərarsızlıq, ünsiyyət problemləri və qarışıqlıq yerini daha aydın
və konkret düşüncələrə verir. Artıq özünüzü daha yaxşı ifadə edə, doğru sözləri seçə biləcəksiniz. Bu da xüsusilə iş, karyera və sosial çevrə sahəsində sizə böyük üstünlük qazandıracaq. Ünsiyyət sizin ən güclü tərəfinizdir və bu həftə onu necə istifadə etdiyiniz hər şeyi müəyyən edə bilər. Yazdığınız bir mesaj, etdiyiniz bir söhbət və ya qurduğunuz bir əlaqə gələcəkdə həyatınızda mühüm qapılar aça bilər. Buna görə şüurlu, aydın və strateji ünsiyyət qurmaq çox vacibdir. Karyera və təhsil sahəsində də aktiv bir dövrdəsiniz. Yeni kurs, təlim, seminar və ya özünüzü inkişaf etdirəcəyiniz sahələr gündəmə gələ bilər. Öyrəndiyiniz bir məlumat və ya qazandığınız bir bacarıq gələcəkdə sizə ciddi fürsətlər təqdim edə bilər. Təqdimatlar, razılaşmalar və yazılı şifahi ünsiyyət tələb edən işlər üçün çox dəstəkləyici bir zamandasınız. Sosial çevrəniz genişlənir. Yeni insanlarla tanış ola, fərqli mühitlərə daxil ola və özünüzü daha görünən edə bilərsiniz. Lakin burada vacib olan hər kəslə ünsiyyət qurmaq, amma hər kəslə dərin bağlar yaratmağa çalışmamaqdır. Seçici olmaq uzun müddətli olaraq sizə daha çox qazandıracaq. Qısaca, bu dövr sizin üçün həm daxili təmizlənmə, həm də xarici dünyada böyümə zamanıdır. Ünsiyyətinizi düzgün idarə etdiyiniz, zehninizi balanslaşdırdığınız və hisslərinizi aydın ifadə etdiyiniz müddətdə çox mühüm fürsətləri həyatınıza cəlb edə bilərsiniz. Əziz xərçənglər və yüksələn xərçənglər, bu dövr sizin üçün həm emosional, həm də zehni baxımdan güclü fərqindəliklərin yaşandığı, ünsiyyətin artdığı və həyatınızın əsas sahələrini yenidən dəyərləndirdiyiniz olduqca mühüm bir mərhələdir. Həftəyə yaxın çevrəniz, bacı-qardaşlarınız, qohumlarınız və gündəlik ünsiyyət tempinizin artması ilə başlayırsınız. Uzaq planlardan çox, ətrafınızda baş verənlər diqqətinizi çəkəcək. Telefonlar, mesajlar, görüşlər və qısa ziyarətlərlə dolu olduqca hərəkətli bir temp sizi gözləyir. Ruhsal baxımdan isə mühüm bir sorğulama mərhələsindəsiniz. Mən həqiqətən nə istəyirəm? Hara gedirəm? Kimi suallar zehninizi məşğul edə bilər. Bu suallar sizi bir qədər sarsıda bilər, amma eyni zamanda doğru yolu tapmağınıza da kömək edəcək. İntuisiyanız çox güclüdür. Buna görə yalnız məntiqinizlə deyil, ürəyinizlə də hərəkət etməlisiniz. Bu intensiv ünsiyyət axını ilə yanaşı, emosional diqqətiniz daha çox ev, ailə və yaşayış sahənizə yönəlir. 2 aprel ətrafında baş verən dolunay məhz bu sahələri güclü şəkildə işıqlandırır. Evinizlə bağlı bir mövzu gündəmə gələ bilər. Ailə daxilində danışılması lazım olan məsələlər ön plana çıxa bilər və ya keçmişdən gələn bir vəziyyət yenidən qarşınıza çıxa bilər. Uzun müddətdir təxirə saldığınız bir dəyişiklik, köç, alqı-satqı və ya evlə bağlı yenilik bu dövrdə sürət qazana bilər. Bu dolunay eyni zamanda daxili dünyanıza da təsir edir. Vərdişləriniz, emosional reaksiyalarınız və keçmişdən daşıdığınız bəzi qəliblər daha aydın görünə bilər. Xüsusilə ailə ilə bağlı mövzular, valideynlərlə münasibətlər və ya keçmişdən gələn güvən ehtiyacı bu dövrdə daha güclü hiss oluna bilər. Bu bir böhran deyil, əksinə sizə görməli olduğunuz nöqtələri göstərən bir güzgü kimidir. Qaçmaq əvəzinə anlamağa çalışdığınız zaman sizi daha güclü bir nöqtəyə aparacaq. Ev və ailə həyatı bu dövrün mərkəzindədir. Əgər olduğunuz mühit sizi əks etdirmirsə və ya sizə rahatlıq vermirsə, bunu dəyişmək istəyə bilərsiniz. Evdə düzən yaratmaq, sərhədlər qoymaq və ya birlikdə yaşadığımız insanlarla münasibətlərinizi yenidən qurmaq gündəmə gələ bilər. Unutmayın, siz rahat olmadığınız bir mühitdə inkişaf edə bilməzsiniz. Veneranın təsiri ilə işdən əldə etdiyiniz gəlirlərdə artım ola bilər. Maddi baxımdan özünüzü bir qədər daha rahat hiss edə bilərsiniz. Lakin Venera ilə Plutон arasındakı gərgin təsir, xüsusilə həftə sonuna doğru maliyyə mövzularında diqqətli olmağınızı tələb edir. Dost çevrəsi ilə bağlı pul məsələləri, borc alacaq mövzuları və ya maliyyə gərginlikləri gündəmə gələ bilər. Bu səbəbdən qərarlarınızı eşitdiklərinizə deyil, real faktlara əsaslanaraq vermək vacibdir. Dolunayın digər mühüm mesajı isə ifratdan uzaq durmaqdır. Yupiterin təsiri ilə hadisələri böyütməyə və olduğundan daha dramatik qəbul etməyə meyilli ola bilərsiniz. Bu həm emosional reaksiyalarınızda, həm də qərarlarınızda özünü göstərə bilər. Buna görə nə işdə, nə münasibətlərdə, nə də maliyyə mövzularında ifrata varmamağa diqqət etməlisiniz.
Digər tərəfdən göy üzü sizə mühüm fürsətlər də təqdim edir. Xüsusilə Merkürün dəstəyi ilə həftə ortası və sonuna doğru gələcəyinizlə bağlı xoş xəbərlər ala bilərsiniz. Uzun müddətdir gözlədiyiniz bir nəticə, təsdiq və ya fürsət nəhayət qarşınıza çıxa bilər. Xəyallarınızı reallaşdırmaq üçün önəmli addımlar ata biləcəyiniz bir dövrdəsiniz. Bu həftə eyni zamanda daxili transformasiyanın da başlanğıcıdır. Qoç enerjisinin təsiri ilə həyatınızda sürət və rəqabət artsa da, sizin üçün bu daha çox daxili nizam qurmaq ehtiyacını ortaya çıxarır. Bastırdığınız hisslər, görməzlikdən gəldiyiniz mövzular və ya təxirə saldığınız qərarlar artıq üzə çıxır. Bu sizi bir qədər çətinləşdirə bilər, lakin bu proses sizi təmizləmək və gücləndirmək üçün baş verir. Karyera sahəsində isə diqqət mərkəzində olmaq ehtimalınız yüksəkdir. Fikirləriniz, baxış bucağınız və təklifləriniz diqqət çəkə bilər. Özünüzü geri planda saxlamaq vərdişindən imtina etməli olduğunuz bir dövrdəsiniz. Çünki siz danışmadığınızda, başqaları sizin yerinizə danışar. Buna görə bu həftə özünüzü ifadə etməkdən çəkinməyin. Sevgi həyatınızda ünsiyyət həlledici rol oynayır. İçinizdə saxladığınız mövzular artıq danışılmaq istəyir. Əgər münasibətiniz varsa, açıq və incitməyən bir ünsiyyət münasibətinizi gücləndirə bilər. Lakin həssaslıq və emosional reaksiyalar kiçik məsələləri böyüdə bilər. Subay xərçənglər üçün isə maraqlı bir enerji var. Yeni tanış olacağınız biri sizə yad gəlmək. Əziz şirlər və yüksələn şirlər. Bu dövr sizin üçün həm maddi mövzuların, həm də həyatı daha geniş bir perspektivdən dəyərləndirmə istəyinin ön plana çıxdığı, olduqca hərəkətli və fərqindəlik dolu bir mərhələdir. Həftəyə xüsusilə pul, gəlir-xərc balansı və maliyyə planlamaları ilə başlayırsınız. Hesab kitablara baxmaq, ödənişləri nizamlamaq, borc alacaq məsələlərini dəqiqləşdirmək gündəminizdə ola bilər. Bir müddətdir gözlədiyiniz bir ödəniş və ya həll olunmalı maliyyə məsələsi varsa, bu həftə bu mövzularla daha çox məşğul olmalı ola bilərsiniz. Lakin məsələ yalnız pul deyil. Dəyər anlayışı da bu dövrdə önə çıxır. Öz əməyinizin qarşılığını alıb-almadığınızı, nəyə layiq olduğunuzu və harada dayandığınızı daha çox sorğulaya bilərsiniz. Bu fərqindəlik qarşıdakı günlərdə daha sağlam və düzgün qərarlar verməyinizə kömək edəcək. Sağlamlıq baxımından enerjiniz yüksək olsa da, özünüzü həddindən artıq yormamağa diqqət etməlisiniz. Hərəkət və idman sizə yaxşı təsir edəcək, lakin həddindən artıq yorğunluq, ürək və baş nahiyəsində həssaslıqlar yarana bilər. Balanslı hərəkət etmək və bədəninizi dinləmək vacibdir. Veneranın Buğa bürcünə keçməsi ilə qarşıdakı 3 həftə ərzində karyera və cəmiyyət qarşısındakı mövqeyinizdə güclü və dəstəkləyici təsirlər aktivləşir. İş həyatınızda görünür olmaq, özünüzü göstərmək, rəhbərlərlə münasibətləri gücləndirmək, hətta maaş artımı və ya yüksəliş kimi mövzuları gündəmə gətirmək üçün çox uyğun bir dövrdəsiniz. Eyni zamanda vacib əlaqələr qura bilər, əməkdaşlıqlardan fayda əldə edə və sosial statusunuzu gücləndirəcək addımlar ata bilərsiniz. Bu müddətdə alacağınız xoş xəbərlər motivasiyanızı artıracaq. Ruhsal baxımdan isə bir oyanış prosesindəsiniz. Köhnə düşüncə qəliblərinizi sorğulayır, həqiqətən nə istədiyinizi və nəyə inandığınızı daha dərindən anlamağa çalışırsınız. Bu proses sizi daha azad, daha aydın və daha güclü bir nöqtəyə aparacaq. Həftənin ortasında baş verən dolunay isə ünsiyyət, yaxın çevrə və zehni proseslərinizi işıqlandırır. Bacı-qardaşlar, qohumlar və yaxın çevrənizlə münasibətlər gündəmə gələ bilər. Onların həyatında baş verən hadisələr sizə birbaşa təsir edə bilər və ya bu münasibətləri yenidən dəyərləndirmək ehtiyacı hiss edə bilərsiniz. Eyni zamanda təhsil, ticarət, yazışmalar və qısa səfərlərlə bağlı mövzular da sürətlənə bilər. Lakin burada mühüm bir xəbərdarlıq var. İfrata varmamaq. Mənə heç nə olmaz düşüncəsi ilə hərəkət etmək, xüsusilə ünsiyyətdə və ya səfərlərdə sizi çətin vəziyyətə sala bilər. Maliyyə mövzularında da nəzarəti itirməməyə diqqət etməlisiniz. Xüsusilə xariclə bağlı işlər və ya səfərlərdə həddindən artıq xərclər edə bilərsiniz ki, sonradan toparlamaq çətin ola bilər. Münasibətlər sahəsində isə Venera ilə Pluton arasındakı gərgin təsir bəzi gərginliklər yarada bilər. Partnyorunuzla aranızda güc mübarizələri, qısqanclıq, nəzarət etmə istəyi və ya manipulyasiya mövzuları gündəmə gələ bilər. Bu nöqtədə həm öz davranışlarınızı,
həm də qarşı tərəfin yanaşmasını obyektiv şəkildə qiymətləndirmək vacibdir. Bu münasibətdə azadam, yoxsa təzyiq altındayam? Sualının cavabını bu dövrdə daha aydın görə bilərsiniz. Həftənin ortasından sonra isə göy üzü sizə daha müsbət imkanlar təqdim edir. Xüsusilə Merkürün Yupiterlə harmonik bucağı, maliyyə sahəsində şanslı inkişaflar gətirə bilər. Gözlədiyiniz bir xəbərin gəlməsi, bank, vergi və ya rəsmi işlərlə bağlı bir məsələnin həll olunması sizi rahatlada bilər. Eyni zamanda yeni qazanc imkanları və dəstəkləyici inkişaflar motivasiyanızı artıracaq. Bu dövrün digər mühüm mövzusu isə böyümə və kəşf arzusudur. Qoç enerjisinin təsiri ilə artıq olduğunuz çərçivədən çıxmaq, yeni şeylər sınamaq və fərqli baxış bucaqları qazanmaq istəyirsiniz. Səyahət etmək, yeni yerlər görmək, fərqli insanlarla tanış olmaq və ya təhsil yolu ilə özünüzü inkişaf etdirmək üçün çox uyğun bir zamandır. Bu yalnız fiziki deyil, eyni zamanda zehni və ruhsal genişlənmə prosesi də ola bilər. Merkürün düz hərəkətə keçməsi ilə düşüncələriniz aydınlaşır. Uzun müddətdir düşündüyünüz planları həyata keçirmək üçün cəsarət tapa bilərsiniz. Xüsusilə iş həyatında yaradıcı ideyalarınız, liderlik xüsusiyyətləriniz və özünüzü ifadə etmə tərziniz diqqət çəkə bilər. Doğru insanlarla quracağınız əlaqələr sizi bir addım irəli apara bilər. Lakin burada davamlılıq vacibdir. Sadəcə parlaq olmaq deyil, başladığınız işi davam etdirmək üçün intizamlı olmaq. Qısaca, bu dövr sizin üçün həm maddi nizam qurduğunuz, həm karyeranızda parladığınız, həm də həyatı daha geniş bir perspektivdən dəyərləndirərək böyüdüyünüz güclü bir transformasiya mərhələsidir. Cəsarətli olduğunuz, özünüzü ifadə etdiyiniz və balansı qoruduğunuz müddətdə çox önəmli fürsətləri həyatınıza cəlb edə bilərsiniz. Əziz qızlar və yüksələn qızlar, bu həftə sizin üçün mən nə istəyirəm sualının daha yüksək səslə gündəmə gəldiyi, həm maddi, həm də daxili nizamınızı yenidən qurmağa başladığınız olduqca mühüm bir mərhələdir. Həftəyə öz ehtiyaclarınızı, gözləntilərinizi və hədəflərinizi daha çox ön plana çıxararaq başlayırsınız. Özünüzü göstərmək, diqqət çəkmək və gördüyünüz işlərin qarşılığını almaq istəyiniz çox güclüdür. Buna görə həm iş, həm də şəxsi həyatınızda daha görünən olacağınız inkişaflar qapıdadır. Həftənin ən diqqət çəkən təsirlərindən biri 2 aprel ətrafında baş verən dolunayın maliyyə sahənizi aktivləşdirməsidir. Bu dolunay maddi mövzularda sizə aydınlıq gətirir. Gəlir-xərc balansınızı nə qədər düzgün qurduğunuzu, qazandığınız pulun sizə yetib-yetmədiyini və xərclərinizi nə dərəcədə nəzarətdə saxladığınızı daha aydın görə biləcəksiniz. Əgər uzun müddətdir gözlədiyiniz bir ödəniş və ya maliyyə ilə bağlı bir inkişaf varsa, bu dövrdə gündəmə gələ bilər. Lakin bu prosesdə əsas məsələ yalnız pul qazanmaq deyil, pulu necə idarə etdiyinizdir. Xüsusilə partnyorunuz və ya ailə üzvlərinizlə maliyyə mövzularında fərqli baxış bucaqları ortaya çıxa bilər. Siz daha planlı və nəzarətli hərəkət etmək istəyərkən, qarşı tərəfin daha rahat və düşünmədən xərcləməyə meyilli olduğunu görə bilərsiniz. Bu isə bəzi kiçik gərginliklər yarada bilər. Digər tərəfdən, sosial həyatınızın canlanması, qatıldığınız tədbirlər, dəvətlər və ya daxil olduğunuz mühitlər xərclərinizi artıra bilər. Orada daha yaxşı görünməliyəm və ya bu fürsəti qaçırmamalıyam düşüncəsi ilə edilən xərclər büdcənizi çətinləşdirə bilər. Buna görə bu həftə əsas dərsiniz ölçülü olmaqdır. Necə olsa qazanaram düşüncəsi ilə nəzarətsiz xərclərə yönəlmək sonradan sizi sıxa bilər. Veneranın Buğa bürcünə keçməsi ilə həyatınıza daha zövqlü və genişləndirici təsirlər daxil olur. Səyahət etmək, yeni yerlər görmək, fərqli insanlarla tanış olmaq və ya yeni mədəniyyətlərlə tanışlıq sizə çox yaxşı təsir edə bilər. Eyni zamanda təhsil, akademik sahə və şəxsi inkişaf istiqamətində də gözəl fürsətlər əldə edə bilərsiniz. Öyrənmək, araşdırmaq və özünüzü inkişaf etdirmək üçün çox dəstəkləyici bir dövrdəsiniz. İş mühitində isə bəzi çətinliklər ortaya çıxa bilər. Uğurunuzu qısqanan, sizi manipulyasiya etməyə çalışan və ya üzərinizdə təzyiq yaratmaq istəyən insanlarla qarşılaşa bilərsiniz. Həmçinin birlikdə çalışdığınız insanlarla fikir ayrılıqları və kiçik mübahisələr yaşana bilər. Bu nöqtədə əsas məsələ sakit qalmaq və hadisələri böyütmədən idarə edə bilməkdir. Hər şeyi tək başına yüklənmək əvəzinə məsuliyyətləri bölüşməyi öyrənməlisiniz. Əslində bu həftə sizin üçün
Yalnız detallara fokuslanmaq deyil, böyük mənzərəni görmək həftəsidir. Siz artıq detallarda ustasınız, lakin bu dövrdə strategiya quran, planlı hərəkət edən və uzun müddətli düşünən qızlar daha çox qazanacaq. Maliyyə mövzularında da düşüncələriniz aydınlaşır. Son zamanlar sizi yoran qarışıq hesablar, ödənişlər və ya investisiyalar artıq daha başa düşülən hala gəlir. Bu da sizə daha sağlam addımlar atmaq imkanı verir. Ailə və ev həyatınızda isə daha yumşaq və dəstəkləyici bir enerji mövcuddur. Ailə üzvləri ilə daha səmimi söhbətlər edə, keçmişdə yaşanan inciklikləri düzəltmək imkanı tapa bilərsiniz. Evdə edəcəyiniz kiçik bir dəyişiklik belə ruh halınıza müsbət təsir edə bilər. Sevgi həyatınızda isə münasibətdə olan qızlar üçün daha ciddi mövzular gündəmə gələ bilər. Gələcək planları qurmaq, məsuliyyətləri bölüşmək və münasibəti daha ciddi mərhələyə keçirmək istəyə bilərsiniz. Lakin səthi münasibətlər üçün bu həftə bəzi aydınlaşmalar, hətta bitişlər də mümkün ola bilər. Gözləntiləriniz daha real və konkret bir hala gəlir. Sağlamlıq baxımından xüsusilə həzm sistemi, bağırsaqlar və stressə bağlı həssaslıqlara diqqət etməlisiniz. Çox düşünmək, həddindən artıq analiz etmək və zehni yorğunluq bədəninizə təsir edə bilər. Qidalanmanıza diqqət yetirmək, su qəbulunu artırmaq və özünüz üçün sakit mühitlər yaratmaq bu dövrdə çox vacibdir. Yoga, nəfəs məşqləri və meditasiya kimi fəaliyyətlər sizə yaxşı təsir edə bilər. Ruhsal baxımdan isə mühüm bir fərqindəlik qapısı açılır. Aslılıq halına gətirdiyiniz vərdişlər, sizi yoran düşüncə qəlibləri və artıq sizə xidmət etməyən vəziyyətlər daha aydın görünməyə başlayacaq. Bu fərqindəlik sizi azad edəcək, lakin əvvəlcə bunu qəbul etməlisiniz. Təhsil və əziz tərəzilər və yüksələn tərəzilər. Bu həftə sizin üçün olduqca kritik və transformasiya edici bir mərhələ başlayır. Həftəyə bir qədər aşağı enerji ilə, istəksiz və ya motivasiya baxımından dalğalı bir ruh halı ilə başlaya bilərsiniz. Sanki həftə sonundan qalan yorğunluq və ya zehni qarışıqlıq tam dağılmayıb kimi hiss edə bilərsiniz. Amma bu vəziyyət sizi aldatmasın. Çünki bu həftə sizin üçün ilin ən mühüm fərqindəlik qapılarından birini açır. Ruhsal baxımdan güclü bir oyanış prosesindəsiniz. Mən həqiqətən kimi sevirəm? Kim məni həqiqətən görür? Kimi suallar zehninizi məşğul edə bilər. Bu sorğulamalar sizi qorxutmaq üçün deyil, sizi həqiqətə yaxınlaşdırmaq üçündür. Çünki kim olduğunuz qədər, kimlərlə birlikdə olduğunuz da sizi formalaşdırır. Ən diqqət çəkən göy hadisəsi sizin bürcünüzdə baş verən dolunaydır. Bu dolunay sanki sizə güzgü tutur və sən həqiqətən nə istəyirsən sualını açıq şəkildə qarşınıza qoyur. Uzun müddətdir başqalarını, xüsusilə partnyorunuzu və ya ətrafınızı ön planda tutmuş ola bilərsiniz. Amma artıq sıra sizdədir. Öz ehtiyaclarınızı, sərhədlərinizi və gözləntilərinizi anlamaq və ifadə etmək zamanıdır. Münasibətlər sahəsində bu dolunay olduqca müəyyən edici ola bilər. Əgər bir müddətdir hər şey qarşı tərəfin istədiyi kimi gedirsə, artıq bunun sizi nə qədər qane etdiyini sorğulaya bilərsiniz. Mən bu münasibətdə haradayam? Sualı gündəmə gələ bilər. Bu da bəzi tərəzilər üçün davam yoxsa tamam nöqtəsinə gətirə bilər. Amma burada ən vacib məqam reaksiyaları böyütməmək və ifrata varmamaqdır. Balans sizin təbiətinizdə var. Bu prosesi də balanslı şəkildə idarə etməlisiniz. Sevgi həyatında isə mühüm bir xəbərdarlıq var. Uyğun olmaq istəyərkən öz ehtiyaclarınızı görməzlikdən gəlməyin. İçinizdə saxladığınız hisslər yığıldıqca ani reaksiyalara və mübahisələrə səbəb ola bilər. Açıq, aydın, amma incitməyən bir ünsiyyət qurmaq münasibətlərinizi daha sağlam bir nöqtəyə aparacaq. Veneranın Buğa bürcünə keçməsi ilə qarşıdakı 3 həftə ərzində ortaq maliyyə, paylaşım və dərin bağlar ön plana çıxır. Kreditlər, borclar, miras, ortaq qazanc kimi mövzular gündəmə gələ bilər. Əgər borcunuz varsa, onu yenidən tənzimləmək və ya bağlamaq üçün imkanlar yarana bilər. Eyni zamanda partnyorunuzla daha dərin və səmimi paylaşımlar yaşayaraq münasibətdə emosional və fiziki yaxınlığı artıra bilərsiniz. Spirituallıq və daxili inkişaf mövzularına marağınız da arta bilər. Lakin Venera ilə Pluton arasındakı gərgin təsir həm münasibətlərdə, həm də maliyyə sahəsində bəzi çətin dinamikalar yarada bilər. Partnyorunuzun sizi yönləndirməyə çalışdığını, üzərinizdə təzyiq qurduğunu və ya manipulativ davrandığını fərq edə bilərsiniz.
Eyni zamanda siz də nəzarət etməyə meyilli ola bilərsiniz. Bu, güc mübarizələrinə qapılmamaq çox önəmlidir. Xüsusilə maliyyə mövzularında başqalarının təsiri ilə qərar vermək risk yarada bilər. İnvestisiya edirsinizsə, daha ehtiyatlı davranmalı olduğunuz bir dövrdəsiniz. Ailə mövzularının şəxsi həyatınıza təsir etməsi də mümkündür. Ev daxilində yaşanan bir məsələ münasibətinizə təsir edə və ya emosional olaraq sizi çətinləşdirə bilər. Bu nöqtədə həm sərhəd qoymağı, həm də sağlam ünsiyyət qurmağı öyrənməlisiniz. Uşağı olan tərəzilər üçün isə övladlarla münasibətdə nəzarət mövzusu ön plana çıxır. Onu yönləndirmək istəyərkən həddindən artıq sərt davranmaq və ya əksinə uşağın sizi zorlaması kimi hallar yaşana bilər. Burada da balans və qarşılıqlı anlayış çox önəmlidir. İş və karyera sahəsində isə olduqca dəstəkləyici təsirlər var. Merkür ilə Yupiter arasındakı müsbət bucaq yeni iş imkanları, razılaşmalar və gündəlik iş rejiminizdə yaxşılaşmalar gətirə bilər. İş həyatınızda daha məhsuldar ola və gözlədiyiniz nəticələri daha rahat əldə edə bilərsiniz. Xüsusilə əməkdaşlıqlar və komanda işi bu həftə sizə uğur gətirə bilər. Diplomatik bacarığınız və uzlaşdırıcı yanaşmanız sizi ön plana çıxaracaq. Ümumilikdə bu həftə sizə belə bir sual verir. Mənmi, yoxsa biz? Həyatınızda balans qurmağa çalışarkən özünüzün nə qədər geri plana atdığınızı fərq edə bilərsiniz. Hər kəsə uyğunlaşmaq məcburiyyətində olmadığınızı anlamaq bu həftənin ən böyük qazancıdır. Həqiqi balans başqalarına görə dəyişmək deyil, əvvəlcə özünüzlə uyğunlaşmaqdır. Sağlamlıq baxımından xüsusilə bel nahiyəsi, böyrəklər, hormon balansı və stressə bağlı baş ağrılarına diqqət etməlisiniz. Emosional dalğalanmalar bədəninizə birbaşa təsir edə bilər. Buna görə bol su içmək, yuxu rejiminə diqqət etmək və zehni olaraq özünüzü balansda saxlamaq çox vacibdir. Qısaca, bu həftə əziz əqrəblər və yüksələn əqrəblər. Bu həftə sizin üçün həm sosial hərəkətliliyin artdığı, həm də daxili dünyanızda dərin fərqindəliklərin üzə çıxdığı olduqca intensiv və transformasiya edici bir mərhələ başlayır. Həftəyə enerjili bir başlanğıc edirsiniz. Dost çevrənizlə planlar, dəvətlər, görüşlər və sosial əlaqələr gündəminizi xeyli məşğul edə bilər. İnsanlarla bir arada olmaq sizə yaxşı təsir etsə də, bu hərəkətliliyin arxasında əslində daxildə bir qədər geri çəkilmə ehtiyacınız da hiss oluna bilər. Həftənin ən mühüm göy hadisəsi olan Dolunay isə sizi daha çox daxili aləminizə yönəldəcək. Bu Dolunay görünməyəni görünən edir. Yəni bu vaxta qədər fərq etmədiyiniz və ya sizdən gizlədilən bəzi həqiqətlərlə üzləşə bilərsiniz. Bir söz-söhbət, bir məlumat, hadisələrin arxa planı və ya iş mühitində baş verən bir vəziyyətin əsl tərəfi ortaya çıxa bilər. Bu isə sizi həm təəccübləndirə, həm də emosional olaraq təsirləndirə bilər. Xüsusilə bu dövrdə nəzarətinizdən kənarda baş verən hadisələr qarşısında bir qədər narahatlıq hiss edə bilərsiniz. Gözlənilməz inkişaflar, başqalarının həyatında yaşanan problemlərin sizə təsiri və ya qəfil özünüzü bir vəziyyətin içində tapma ehtimalı var. Buna görə bu həftə ən çox diqqət etməli olduğunuz mövzu reaksiyalarınızı idarə etməkdir. Eşitdiyiniz və ya öyrəndiyiniz hər şeyi böyütmədən, tələsmədən dəyərləndirmək vacibdir. Çünki hər məlumat göründüyü qədər dəqiq və doğru olmaya bilər. Dolunay eyni zamanda ruhsal sahənizi aktivləşdirdiyi üçün zehni yorğunluq, yuxusuzluq, daxili narahatlıq və emosional dalğalanmalar yaşaya bilərsiniz. Bu həftə fiziki sağlamlıqdan çox, psixoloji balans ön plandadır. Bol su içmək, istirahət etmək və zehni sakitləşdirən fəaliyyətlərlə məşğul olmaq sizə yaxşı təsir edəcək. Digər tərəfdən göy üzü yalnız çətinliklər deyil, eyni zamanda fürsətlər də təqdim edir. Ticarət, təhsil, səyahət və ya hüquqi məsələlərlə bağlı sahələrdə olduqca şanslı təsirlər altındasınız. Xüsusilə sizi sevindirən, inkişaf etdirən və ya həyəcanlandıran mövzularda gözəl qapılar açıla bilər. Bu fürsətləri görmək və dəyərləndirmək sizin əlinizdədir. Veneranın Buğa bürcünə keçməsi ilə qarşıdakı 3 həftə ərzində münasibətləriniz daha çox önəm qazanır. İkili münasibətlərdə güvən, sədaqət və sabitlik ehtiyacınız arta bilər. Bir münasibəti daha sağlam bir zəminə oturtmaq, daha aydın addımlar atmaq və ya ciddi qərarlar almaq istəyə bilərsiniz. Eyni zamanda yeni tanışlıqlar, əməkdaşlıqlar və ortaq işlər sizi daha görünən və güclü bir mövqeyə gətirə bilər.
Lakin diqqət edilməli mühüm bir məqam var. Xaricdən münasibətlər nə qədər harmonik görünsə də, qapılar bağlandıqda yaşanan dinamika fərqli ola bilər. Partnyorumuzla aranızda güc mübarizələri, qısqanclıq, nəzarət istəyi və ya manipulyasiya kimi mövzular gündəmə gələ bilər. Bu vəziyyətləri görməzlikdən gəlmək əvəzinə sağlam ünsiyyətlə həll etməyə çalışmaq vacibdir. İş və karyera sahəsində isə Marsın təsiri ilə ciddi fokuslanma var. Hədəflərinizə çatmaq üçün güclü motivasiya hiss edə bilərsiniz. Çalışqanlığınız, strateji düşünmə bacarığınız və böhran idarə etmə qabiliyyətiniz bu həftə sizi ön plana çıxaracaq. Xüsusilə mürəkkəb və çətin görünən məsələlərdə uğur sizinlə ola bilər. Lakin hər şeyi tək başına üzərinizə götürmək sizi yoracaq. Enerjinizi düzgün bölmək və prioritetləri müəyyən etmək çox vacibdir. Maliyyə mövzularında isə həm fürsətlər, həm də risklər mövcuddur. Ani qazanc imkanları, yeni gəlir mənbələri və ya fərqli investisiya fürsətləri gündəmə gələ bilər. Lakin tələsik verilən qərarlar zərər gətirə bilər. Xüsusilə ortaq maliyyə, borclar və ya paylaşılan pulla bağlı mövzularda daha diqqətli olmalısınız. Sevgi həyatınızda isə artıq səthi münasibətlər yerini daha dərin bağlara vermək istəyir. Ya həqiqətən güclü bir bağ quracaqsınız, ya da sizi qane etməyən münasibətlərlə yollar ayrılacaq. Açıq, dürüst və aydın ünsiyyət bu dövrdə həlledici olacaq. Subay əqrəblər üçün isə həyatlarına güclü təsir edəcək, dərin bağ quracaqları biri ilə qarşılaşma ehtimalı yüksəkdir. Sağlamlıq baxımından bu həftə emosional və zehni yüklərin bədənə təsiri mümkündür. Buna görə özünüzü ihmal etməməli, xüsusilə stres idarəsinə diqqət yetirməlisiniz. Ruhsal baxımdan isə çox önəmli bir transformasiya mərhələsindəsiniz. Keçmişdən gətirdiyiniz hisslər, incikliklər və artıq sizə əziz oxatanlar və yüksələn oxatanlar. Bu həftə sizin üçün həm intensiv iş tempinin, həm də yenidən yüksələn motivasiyanın iç-içə keçdiyi olduqca hərəkətli bir mərhələ başlayır. Həftəyə karyera, məsuliyyətlər və görülməli işlərin ön planda olduğu bir enerji ilə daxil olursunuz. Uzun müddətdir təxirə saldığınız və ya tamamlanmağı gözləyən mövzular varsa, indi bunları toplamaq və nəticələndirmək üçün güclü enerjiniz var. İşinizə fokuslanmaq, məhsuldar olmaq və nəticə əldə etmək bu həftənin əsas mövzularındandır. Eyni zamanda ailə mövzuları da diqqətdən kənarda qalmır. Xüsusilə ananızla və ya ailə böyükləri ilə daha çox maraqlanmaq, onlarla vaxt keçirmək istəyə bilərsiniz. Daxili olaraq güvən ehtiyacınız artdıqca, həm işdə, həm də şəxsi həyatınızda sizi dəstəkləyən, sabit və rahat münasibətlər qurmaq istəyiniz güclənir. Veneranın Buğa bürcünə keçməsi ilə qarşıdakı 3 həftə ərzində iş həyatınızda daha aktiv, məhsuldar və görünən olacağınız bir dövr başlayır. İş mühitində özünüzü göstərmək, yeni layihələr yaratmaq və birlikdə çalışdığınız insanlarla münasibətləri gücləndirmək üçün çox dəstəkləyici təsirlər altındasınız. Yeni iş görüşmələri keçirmək, komanda qurmaq və ya işini böyütmək istəyən oxatanlar üçün bu dövr olduqca səmərəli ola bilər. Lakin bu müddətdə komfort zonanıza meyliniz və xüsusilə yemək-içmək mövzusunda zövqə yönəlik yanaşmanız arta bilər. Bu balansı qorumaq vacibdir. 2 aprel ətrafında baş verən dolunay isə sosial çevrənizi, dostluq münasibətlərinizi və gələcək planlarınızı ön plana çıxarır. Bu dolunay dostlarla münasibətlərdə bəzi balans mövzularını üzə çıxara bilər. Məsələn, şəxsi həyatınıza vaxt ayırmaq istəyərkən sosial öhdəliklər və ya dost çevrəsindən gələn tələblər sizi ikili vəziyyətdə qoya bilər. Eyni zamanda bir dostunuzla yaşanacaq bir hadisə sizi emosional olaraq təsirləndirə bilər. Bu prosesdə ən vacib məsələ balansı qorumaq və reaksiyalarda ifrata varmamaqdır. Xüsusilə maliyyə mövzularında bir dostunuzla aranızda məsələ yarana bilər. Borc vermək, maddi kömək etmək və ya dəstək göstərmək sizi çətin vəziyyətə sala bilər. Belə hallarda ani qərarlar vermək əvəzinə bir qədər düşünüb, vəziyyəti hər tərəfli dəyərləndirmək daha düzgün olacaq. Venera ilə Pluton arasındakı gərgin təsir isə iş mühitində bəzi gərginliklər yarada bilər. Birlikdə çalışdığımız insanlarla aranızda qısqanclıq, güc mübarizəsi və ya manipulyasiya ehtiva edən vəziyyətlər yaşana bilər. Yaxın çevrənizdən biri sizə təzyiq göstərməyə çalışa bilər və ya ünsiyyətdə sərtliklər yarana bilər. Bu nöqtədə açıq, aydın və dürüst ünsiyyət qurmaq, hadisələri böyütmədən həll etməyə çalışmaq vacibdir.
Həftənin irəliləyən günlərində isə göy üzü sizə daha müsbət imkanlar açır. Xüsusilə Merkür ilə Yupiter arasındakı uyğun bucaq ev və ailə mövzularında xoş inkişaflar gətirə bilər. Evinizlə bağlı qərarlar vermək, nizam yaratmaq, yeniliklər etmək və ya evinizə yatırım etmək üçün çox şanslı bir dövrdəsiniz. Bu müddətdə xərcləriniz arta bilər, lakin bu xərclər sizə rahatlıq və komfort da qazandıracaq. Ümumilikdə bu həftə sizə belə deyir: həyat yenidən hərəkətə keçir. Uzun müddətdir hiss etdiyiniz sıxıntı yerini hərəkətə və həyəcan hissinə verir. Daxilinizdəki kəşf etmək arzusu yenidən canlanır. Dayanmaq əvəzinə irəliləmək, təcrübə qazanmaq və həyatın təqdim etdiyi fürsətləri dəyərləndirmək istəyirsiniz. Merkürün düz hərəkətə keçməsi ilə ünsiyyət gücünüz də zirvəyə yüksəlir. Danışıqlarınız təsirli, fikirləriniz diqqət çəkici olacaq. Qatıldığınız görüşlər, etdiyiniz danışıqlar və qurduğunuz əlaqələr sizə yeni qapılar aça bilər. Lakin düşünmədən danışmaq və ya tələsik davranmaq bəzi gərginliklər yarada bilər. Yumor hissinizi istifadə edin, amma lazım olduqda ciddi və aydın olmağı da unutmayın. İş həyatında isə sosial əlaqələr qızıl dəyərindədir. Tək başına irəliləmək əvəzinə komanda işi, tərəfdaşlıqlar və əməkdaşlıqlar sizə daha böyük imkanlar gətirə bilər. Tanış olduğunuz bir insan və ya qatıldığınız bir tədbir gələcəkdə sizin üçün mühüm bir qapı aça bilər. Maliyyə mövzularında isə həm fürsətlər, həm də risklər mövcuddur. Gəlir artımı və ya cəlbedici təkliflər gündəmə gələ bilər, lakin plansız addımlar qazancı itkiyə çevirə bilər. Buna görə strateji düşünmək və addımlarınızı şüurlu şəkildə atmaq vacibdir. Sevgi həyatınızda isə hərəkətli və zövqlü təsirlər var. Münasibəti olan oxatanlar üçün birlikdə edilən fəaliyyət. Qısaca, bu dövr sizin üçün həm çalışaraq konkret nəticələr əldə etdiyiniz, həm də həyatı yenidən kəşf etdiyiniz, sosial əlaqələr və fürsətlər vasitəsilə böyüdüyünüz bir mərhələdir. Hərəkət etdikcə, təcrübə qazandıqca və cəsarətli olduqca yolunuz daha da açılacaq. Əziz oğlaqlar və yüksələn oğlaqlar, bu həftə sizin üçün həm xarici dünyadan gələn hərəkətli hadisələrin, həm də daxildə möhkəm təməl qurmaq ehtiyacının iç-içə keçdiyi mühüm bir mərhələ başlayır. Həftənin əvvəlində sanki informasiya axını sürətlənir. Uzaq yerlərdən xəbərlər ala, gözlədiyiniz inkişafların baş verdiyini görərək yeni planlar qurmağa başlaya bilərsiniz. Səyahətlər, uzun müddətli hədəflər və gələcəyinizi formalaşdıracaq qərarlar zehninizi məşğul edə bilər. Lakin bu hərəkətli başlanğıcdan sonra aprel ayı sizi daha ciddi və məsuliyyət yönümlü bir sahəyə yönəldir: karyera və iş həyatı. Xüsusilə uzun müddətdir üzərində çalışdığınız mövzular, tamamlanmalı layihələr və nəticə gözlədiyiniz işlər daha çox önəm qazanır. Göy üzü sizə sürətli deyil, düzgün irəlilə mesajını verir. Yəni bu həftə tələsmədən, planlı və strateji addımlarla irəliləmək sizi uğura aparacaq. Veneranın Buğa bürcünə keçməsi ilə qarşıdakı 3 həftə ərzində həyatınıza daha zövqlü, yumşaq və məmnunluq gətirən təsirlər daxil olur. Sevgi həyatınız canlana bilər, münasibətlərdə güvən və rahatlıq ön plana çıxa bilər. Əgər həyatınızda biri varsa, onunla daha isti, səmimi və etibara əsaslanan bir bağ qurmaq istəyə bilərsiniz. Eyni zamanda hobbilər, yaradıcılıq və sizi xoşbəxt edən fəaliyyətlər bu dövrdə daha çox yer tutacaq. Özünüzü ifadə etmə tərzinizdə estetik və yaradıcılıq artacaq. Həftənin ən mühüm hadisələrindən biri isə karyera sahənizdə baş verən dolunaydır. Bu dolunay iş həyatınızda bəzi məsələlərin üzə çıxmasına, nəticələnməsinə və ya aydınlaşmasına səbəb olacaq. Uzun müddətdir zəhmət verdiyiniz bir mövzu artıq qarşılığını göstərə bilər və ya çatışmayan tərəfləri daha aydın görməyinizə kömək edə bilər. Mən nə verirəm, nə alıram sualı bu dövrdə tez-tez ağlınıza gələ bilər. Eyni zamanda iş və şəxsi həyat balansı da bu dolunayın əsas mövzularındandır. İşə çox fokuslanaraq ailəni ihmal etdiyinizi və ya əksinə, ev həyatının karyeranıza təsir etdiyini fərq edə bilərsiniz. Bu iki sahə arasında balans qurmaq çox vacibdir. Əks halda bir tərəf üstün gələrək sizi çətin vəziyyətə sala bilər. Bu dövrdə diqqət etməli olduğunuz ən vacib məqam isə ifrat reaksiyalardan uzaq durmaqdır. İstər işdə, istər ailədə baş verən hadisələrə ani və sərt reaksiyalar vermək əvəzinə bir qədər geri çəkilib, vəziyyəti qiymətləndirmək daha doğru olacaq.
Çünki bu dolunay sizi sınağa çəkmək üçün deyil, çatışmazlıqları göstərmək üçün gəlir. Xüsusilə ailədən gələn xəbərlər və ya evlə bağlı mövzular sizi emosional olaraq təsirləndirə bilər. Bu nöqtədə səbirli və həll yönümlü qalmaq vacibdir. Problemləri görməzlikdən gəlmək əvəzinə məsuliyyət götürmək və düzən qurmaq sizi rahatladacaq. İş həyatında isə ciddi bir sınaq mərhələsindəsiniz. Üzərinizdəki məsuliyyətlər arta bilər. Rəhbərlərlə münasibətlər önəm qazana bilər. Üstləriniz yalnız nə dediyinizə deyil, necə irəlilədiyinizə də diqqət edəcək. Buna görə planlı, intizamlı və sabit şəkildə hərəkət etmək sizə böyük üstünlük qazandıracaq. Lakin hər şeyi tək başına daşımağa çalışmaq sizi yoracaq. Lazım gəldikdə dəstək istəməkdən çəkinməyin. Merkür ilə Yupiter arasındakı müsbət bucaq isə həftənin sonuna doğru sizə gözəl fürsətlər təqdim edir. Xüsusilə ünsiyyət, razılaşmalar, müqavilələr və əməkdaşlıqlar sahəsində şanslı təsirlər aktivləşir. Uzun müddətdir gözlədiyiniz bir xəbərin gəlməsi və ya mühüm bir görüşün müsbət nəticələnməsi sizi sevindirə bilər. Maliyyə mövzularında isə diqqətli olmalı olduğunuz bir dövrdəsiz. Zövqə yönəlik xərclər arta bilər, lakin büdcənizi çətinləşdirməməyə diqqət etməlisiniz. Yeni bir yatırım və ya təşəbbüs planlayırsınızsa, detallı analiz etmədən hərəkət etməyin. Xaricdən etibarlı görünən hər şey daxilən eyni qədər möhkəm olmaya bilər. Sevgi həyatınızda isə daha dərin və ciddi bağ qurmaq istəyi ön plandadır. Münasibəti olan oğlaqlar üçün birlikdə gələcək planları qurmaq, məsuliyyətləri paylaşmaq və güvən yaratmaq vacib olacaq. Lakin burada yalnız məntiqlə deyil, ürəyinizlə də hərəkət etməyi unutmayın. Sağlamlıq baxımından xüsusilə sümüklər, dizlər, oynaqlar və duruş sistemi həssas ola bilər. Özünüzü ihmal etmədən lazımi yoxlamaları etmək faydalı olacaq. Ruhsal baxımdan isə dərin bir sorğulama prosesindəsiniz. Mən nəyə dayanaraq ayaqda qalıram sualı sizi daha möhkəm daxili təməl qurmağa yönləndirə bilər. Əziz dolçalar və yüksələn dolçalar. Bu həftə sizin üçün həm maliyyə mövzularının ön plana çıxdığı, həm də zehni olaraq yeni qapıların açıldığı, olduqca hərəkətli və fərqindəlik dolu bir mərhələ başlayır. Həftəyə xüsusilə pul, borc alacaq balansı və maliyyə planlamaları ilə daxil olursunuz. Bank əməliyyatları, ödənişlər, hesab işləri və ya gözlədiyiniz bir pul mövzusu gündəminizə gələ bilər. Buna görə həftənin ilk günlərində daha planlı və nəzarətli hərəkət etmək sizin üçün vacibdir. Lakin bu yalnız başlanğıc enerjisidir. Aprel ayı irəlilədikcə fokusunuz genişlənir və daha böyük hədəflərə yönəlirsiniz. Yaxın ətrafda baş verənlərdən daha çox uzaq planlar, səyahətlər, təhsil və beynəlxalq əlaqələr ön plana çıxır. 2 aprel ətrafında baş verən dolunayda məhz bu sahələri işıqlandırır. Bu dövrdə bir təhsil fürsəti, mühüm bir səfər və ya xariclə bağlı bir inkişaf həyatınıza daxil ola bilər. Bu dolunay eyni zamanda sizə balans qurmağı öyrədir. Yaxın çevrənizlə uzaq hədəfləriniz arasında qala bilərsiniz. Bir tərəfdə gündəlik məsuliyyətlər, digər tərəfdə isə böyümək və irəliləmək istədiyiniz istiqamətlər. Bu ikisi arasında balans qurmaq həftənin əsas sınaqlarından biri olacaq. Eyni zamanda partnyorunuzun ailəsi, qohumları və ya yaxın çevrəsi ilə münasibətlər də gündəmə gələ bilər və burada da uyğunluğu qorumaq vacibdir. İş və gündəlik həyat sahəsində isə bir qədər dalğalı təsirlər mövcuddur. Bəzən nə etməli olduğunuzu tam müəyyənləşdirə bilməyə, ani qərarlar verməyə meyilli ola bilərsiniz. Xüsusilə iş mühitində baş verən dəyişikliklər, birlikdə çalışdığınız insanların problemləri və ya vəziyyətləri sizə də təsir edə bilər. Buna görə tələsik qərarlar vermək əvəzinə daha müşahidəçi və ehtiyatlı olmaq sizin üçün daha faydalıdır. Veneranın Buğa bürcünə keçməsi ilə qarşıdakı 3 həftə ərzində ev, ailə və yaşayış sahəniz ön plana çıxır. Evinizdə daha çox vaxt keçirmək, məkanınızı gözəlləşdirmək və komfortunuzu artırmaq istəyə bilərsiniz. Ev dekorasiyası, təmir, əşyaların dəyişdirilməsi və ya daşınmaz əmlakla bağlı mövzular sürət qazana bilər. Əgər bu sahələrdə planlarınız varsa, bu dövr olduqca dəstəkləyicidir. Lakin burada diqqət edilməli mühüm bir məqam var. Venera ilə Pluton arasındakı gərgin təsir xüsusilə ailə daxilində güc mübarizələrinə və inadkarlığa səbəb ola bilər. Bu həftə digər bürclərdən fərqli olaraq
Manipulyasiya olunan deyil, manipulyasiya edən tərəf olmağa meyilli ola bilərsiniz. Nəzarət etmək istəyiniz arta bilər və öz fikirlərinizi qəbul etdirməyə çalışa bilərsiniz. Bu isə ailə münasibətlərində gərginlik yarada bilər. Buna görə gücünüzü balanslı şəkildə istifadə etmək çox vacibdir. Həftənin irəliləyən günlərində isə göy üzü sizə daha müsbət fürsətlər təqdim edir. Merkür ilə Yupiter arasındakı uyğun bucaq maliyyə sahəsində xoş inkişaflar gətirə bilər. Yeni bir iş razılaşması, qazanc imkanı və ya mühüm bir görüş gündəmə gələ bilər. Xüsusilə cümə günü bu baxımdan diqqətə layiqdir. Əgər ifrata varmadan, səbirli və planlı hərəkət etsəniz, bu fürsətlər sizi irəli apara bilər. Zehni baxımdan isə olduqca güclü bir həftədəsiniz. Merkürün düz hərəkətə keçməsi ilə son zamanlar yaşadığınız qərarsızlıq və zehni qarışıqlıq yerini aydınlığa verir. Fikirləriniz formalaşır, layihələriniz konkretləşir. Xüsusilə texnologiya, rəqəmsal sahələr, yenilikçi işlər və fərqli baxış bucaqları tələb edən mövzularda çox uğurlu ola bilərsiniz. Standart yanaşmalardan uzaqlaşıb, orijinal ideyalar ortaya qoymaq sizi ön plana çıxaracaq. İş həyatında komanda işi və əməkdaşlıqlar bu həftə sizin üçün çox dəyərlidir. Tək başına irəliləməkdənsə, birlikdə istehsal etmək, fikir mübadiləsi aparmaq sizə daha böyük imkanlar aça bilər. Lakin burada əsas məsələ, başqalarının təsiri altında qalmadan öz düşüncələrinizə sadiq qalmaqdır. Sosial həyatınız da olduqca aktivdir. Dəvətlər, görüşlər və yeni tanışlıqlar gündəmdə ola bilər. Veneranın təsiri ilə cazibəniz artır və insanlar sizi daha çox fərq edir. Bu da həm yeni dostluqlara, həm də romantik inkişaflara zəmin yarada bilər. Sevgi həyatınızda isə mühüm qərarlar gündəmə gələ bilər. Mövcud münasibətiniz varsa, bu həftə ya daha möhkəm bir mərhələyə keçə bilər, ya da aydın şəkildə sonlana bilər. Subay dolçalar üçün isə yeni və təsirli bir tanışlıq ehtimalı yüksəkdir. Lakin hər vəziyyətdə ürəyinizin səsini eşitmək və onu bastırmamaq vacibdir. Ruhsal baxımdan isə düşüncə və ifadə tərziniz dəyişir. Mən həqiqətən nə düşünürəm, nəyə inanıram? Sual qısaca. Bu həftə sizin üçün maddi nizam qurduğunuz, zehni olaraq aydınlaşdığınız, yeni fürsətləri gördüyünüz və həyatınızı daha geniş bir perspektivdən formalaşdırmağa başladığınız mühüm bir dönüş nöqtəsidir. Fərqli yolu seçmək çətin ola bilər, amma sizi irəli aparacaq olan məhz bu cəsarət olacaq. Əziz balıqlar və yüksələn balıqlar, bu həftə sizin üçün həm münasibətlərin, həm də daxili dünyanızın intensiv şəkildə aktiv olduğu, eyni zamanda maliyyə mövzularında mühüm fərqindəliklər yaşayacağınız bir dövr başlayır. Həftəyə ikili münasibətlər və şəxsi həyat mövzusu ilə daxil olursunuz. Sevdiyiniz insanla daha çox vaxt keçirmək, hisslərinizi daha açıq ifadə etmək və ya münasibətdə özünüzü daha görünən etmək istəyə bilərsiniz. Eyni zamanda əməkdaşlıqlara açıq olmağınız və birlikdə hərəkət etmə istəyiniz artır. Həftə irəlilədikcə diqqətiniz daha çox maliyyə mövzularına yönəlir. Xüsusilə 2 aprel ətrafında baş verən dolunay pul sahənizi güclü şəkildə aktivləşdirir. Bu dolunay sizə maliyyə baxımından bir növ reallıq güzgüsü tutur. Gəlirləriniz, xərcləriniz, borclarınız və ortaq maliyyə məsələləri daha aydın görünməyə başlayır. Bəlkə də gözünüzdən qaçan bir ödəniş, unudulmuş borc və ya balanssız xərcləmə vərdişləri bu dövrdə üzə çıxa bilər. Əslində bu proses yalnız pul qazanmaqla bağlı deyil, pulu necə idarə etdiyinizlə əlaqədardır. Qazandığım pul hara gedir sualı bu həftə sizin üçün çox önəmli olacaq. Xüsusilə uşaqlarla bağlı xərclər, sevgi həyatı və ya evlə əlaqəli məsrəflər arta bilər. Zövqə yönəlik alış-verişlər və emosional xərclər büdcənizi çətinləşdirə bilər. Buna görə balansı qorumaq və ifrata varmamaq bu dolunayın əsas dərsidir. Dolunayın təsiri ilə xüsusilə riskli yatırımlar, birja və ya spekulativ maliyyə addımları mövzusunda diqqətli olmalısınız. Yanlış yönləndirmələrə açıq ola bilərsiniz. Xaricdən cəlbedici görünən fürsətlərin arxa planını yaxşı araşdırmadan addım atmamaq vacibdir. Həftənin əvvəlində Veneranın Buğa bürcünə keçməsi isə sizə dəstəkləyici enerji gətirir. Qarşıdakı 3 həftə ərzində ünsiyyət sahəsində daha sabit, daha aydın və güvən əsaslı irəliləyə bilərsiniz. Yaxın çevrəniz, bacı qardaşlarınız və qohumlarınızla münasibətlər güclənə bilər. Eyni zamanda təhsil, qısa səfərlər, ticarət, satış
və marketinq sahələrində də müsbət inkişaflar mümkündür. Doğru insanlarla quracağınız əlaqələr sizə yeni imkanlar aça bilər. Lakin həftə sonuna doğru Venera ilə Pluton arasındakı gərgin təsir xüsusilə yaxın çevrənizlə münasibətlərdə bəzi gərginliklər yarada bilər. Bir qohumunuzun və ya yaxın tanışınızın həyatında baş verən bir dəyişiklik sizi də təsirləndirə bilər. Ünsiyyətdə güc mübarizələri, manipulyasiya və ya təzyiq mövzularına diqqət etmək lazımdır. Hər deyilənə dərhal reaksiya vermək əvəzinə bir qədər geri çəkilib müşahidə etmək daha doğru olacaq. Digər tərəfdən göy üzü sizə gözəl fürsətlər də təqdim edir. Xüsusilə Merkür ilə Yupiter arasındakı müsbət bucaq həftənin sonuna doğru həm sevgi həyatınızda, həm də şəxsi təşəbbüslərinizdə sizi dəstəkləyir. Yeni bir addım atmaq, layihəyə başlamaq və ya mühüm bir görüş keçirmək üçün xüsusilə cümə günü çox uğurludur. Uşaqlarla bağlı mövzular, təhsil, ticarət və gələcək planları da bu dövrdə sizi sevindirə bilər. Bu həftənin digər güclü mövzusu isə daxili transformasiyadır. Göy üzü sizə açıq şəkildə deyir, biraz yavaşla və daxili səsini dinlə. Xarici dünyanın səs-küyündən uzaqlaşıb, öz hisslərinizə yönəlmək sizi daha güclü bir nöqtəyə aparacaq. Sezgiləriniz çox güclüdür. İnsanlar demədiklərini belə hiss edə bilərsiniz. Lakin burada diqqətli olmalı olduğunuz məqam odur ki, hiss etdiyiniz hər şey mütləq doğru olmaya bilər. Empati qurarkən başqalarının yükünü üzərinizə götürməməyə çalışın. Bu dövr sizin üçün bir təmizlənmə mərhələsidir. Keçmişdən gələn emosional yüklər, incikliklər və sizi yoran bağlar yenidən gündəmə gələ bilər. Amma bu bir geri dönüş deyil, əksinə, bir azadlaşma fürsətidir. Buraxdığınız hər yük sizi daha yüngül və azad edəcək. İş və karyera sahəsində isə yaradıcılığınız yüksəkdir. Xüsusilə incəsənət, dizayn, yazı, musiqi və ya şəfa sahəsində çalışan balıqlar üçün çox məhsuldar bir dövrdür. Merkürün düz hərəkətə keçməsi ilə daha əvvəl aydın olmayan fikirlər formalaşmağa başlayır. Əməkdaşlıqlar və ortaq layihələr sizə qazanc gətirə bilər. Lakin hər kəsə güvənməmək və sərhədlərinizi qorumaq vacibdir. Sevgi həyatınızda isə daha yumşaq, dərin və emosional təsirlər ön plandadır. Münasibətdə olan balıqlar üçün anlayış, şəfqət və emosional paylaşım əlaqəni gücləndirə bilər. Amma özünüzü tamamilə fəda etməməyə diqqət etməlisiniz. Sağlam münasibət qarşılıqlı balans üzərində qurulur. Subay balıqlar üçün isə təsirli və emosional tanışlıqlar mümkündür. Sağlamlıq qısaca. Bu həftə sizin üçün münasibətlərdə dərinləşdiyiniz, maliyyə mövzularında balans qurmağı öyrəndiyiniz, sezgilərinizin gücləndiyi və keçmişdən təmizlənərək özünüzə daha sağlam bir həyat sahəsi yaratdığınız mühüm bir dönüş mərhələsidir. Daxili səsinizi dinlədiyiniz zaman doğru yolu artıq tapacaqsınız.